Bura 18-19-cu əsrlərdə Azərbaycanın miskərlik və silah istehsalı mərkəzlərindən idi. Bu kəndin ustalarının misdən hazırladıqları sənətkarlıq nümunələrinin səsi xarici ölkələrdən gəlir. Həmin nümunələri Orta Asiyada, Dağıstanda, Gürcüstanda, İranda və Türkiyədə görmək mümkündür. Vaxtilə bir çox dövlət və hökumət başçıları da bu məşhur Azərbaycan kəndinə baş çəkiblər. Söhbət mədəniyyət və turizm beşiyi kimi dünyada tanınan Lahıcıdan gedir. İsmailın Lahıc kəndi 1980-ci ildən muzey qoruğa çevrilir. Azərbaycanın ilk və ən qədim kanalizasiya sistemlərindən biri məhz bu kənddə olub. Söhbət eramızdan əvvəlki dövrlərdən gedir. Azərbaycan hökmdarı Cavanşirin Girdiman qalası da bu kənddədir. Həmin qala da hazırda dövlətimiz tərəfindən qorunur. Bu kənddə sənətkarlıq ənənəsi davam və inkişaf etdirilir. Lahıcıda əsasən tat kökənli vətəndaşlarımız yaşamaqdadır. Lahıcılı sənətkarların əsərləri dünyanın ən məşhur muzey və kolleksiyalarının ekspozisiyalarını bəzəməkdədir. 1717-1718-ci illərdə Usta Nəcəf Qulunun düzəltdiyi samavar dünyaca məşhurdur. Bu sənətkarlıq nümunəsi mütənasibliyi, formasının gözəlliyi, üzərindəki bəzəkləri ilə şöhrət qazanıb. 19-cu əsrin ortalarında Lahıcıda 200 ədək miskərlik emalatxanası fəaliyyət göstərib. Həmin dövrdə Lahıcıda 100-dən artıq sənət növü inkişaf etdirilmişdi. Lahıc ustaları odlu silah hazırlamaları ilə də tanınırlar. Bu silahlar ornamentlərlə bəzədilir, onlara sənətkarların möhürü vurulurdu. Qəsəbə Böyük Qafqaz Sıra dağlarının cənub yamacındadır. Lahıc dəniz səviyyəsindən 1505 metr hündürlükdə yerləşir. Yaşayış məntəqəsi Baba Dağ və Niyal Dağ silsilələri ilə əhatə olunur. İlk Azərbaycanlı qadın gəmi kapitanı Şövkət Səlimova da bu kəndin yetirməsidir. Lahıcı qəsəbəsinin ən möhtəşəm abidəsi Girdiman çayının sahilindədir. Həmin abidə 72 otaqlı, 3 mərtəbəli Hacı Paşa evidir. Bu ev 18-ci əsrin ortalarında 14 il müddətində tikilir. Lahıcın memarlıq üslubunun bütün komponentləri nəzərə alınaraq inşa olunur. Bu binanı Lahıc cəmatı Hacılar Həyəti də adlandırırlar. Hər il Lahıcı 10 minlərlə turist ziyarət edir.